xəbərləri. 2 aprel mitingində saxlanılanlar polis idarəsində işgəncəyə məruz qalıblar. Azadlıq qəzetinin təzyiqə məruz qalmış əməkdaşı polisdə dindirilib. İnternet TV inkişaf zərurəti yoxsa ənənəvi telekanallardan imtina. Müxalifətin aprelin ikisində keçirilən aksiyasında iştirakına görə saxlanılaraq Nəsimi rayon polis idarəsinə aparılan aksiya iştirakçıları Vidadi İskəndərov, Tofiq Yaqublu və Mustafa Hacıbəli polisdə məruz qaldıqları işgəncə faktları ilə bağlı aprelin 12-sində Azərbaycan Media Mərkəzində mətbuat konferansı keçiriblər. Hər üç şəxs polis idarəsində idarə rəisinin müavini Süleyman Nimətov və digər şəxslər tərəfindən fiziki zorakılığa məruz qaldıqlarını bildiriblər. Azərbaycanda polis peşəkar fəaliyyətinə görə yox, müxalifətçiləri döymək bacarığına görə yüksək vəzifələrə çəkilir, deyə Mustafa Hacıbəli polis idarəsində baş verənlərə münasibət bildirib. O, Müsavat Partiyası Gənclər Komitəsinin üzvü Əhəd Məmmədlinin də qəddarlıqla döyüldüyünü bildirib. Hüquq müdafiəçisi Vidadi İskəndərov işgəncələrə baxmayaraq polis qarşısında heç kimin sınmadığını deyib. Mən ölkənin siyasi rəhbərliyini və hüquq mühafizə orqanlarını bu biabırçılığa görə, ölkəni idarə edə bilmədiklərinə görə istifa verməyə çağırıram, deyə Vidadi İskəndərov mövqeyini ifadə edib. İnzibati cəza qərarı çıxarmaq üçün saxlanılanları gecə saat 23:30-da Nəsimi rayon məhkəməsində hakim önünə çıxarıblar. Sonra Binəqədi müvəqqəti saxlama təcridxanasına aparıblar. Hər üç şəxs verilən işgəncə İşgəncələrlə bağlı sona qədər gedəcəklərini və bu məsələni Avropa Məhkəməsinə kimi başlayacaqlarını söyləyiblər. Aprelin 11-də Azadlıq qəzetinin müxbiri Ramin Deko mütəşəkkil cinayətkarlığa qarşı Baş Mübarizə İdarəsinə çağırılıb. Bu barədə Objektiv TV-yə Ramin Dekonun özü məlumat verib. Jurnalistin sözlərinə görə onu oğurlanması və bir gün sonra döyülməsi ilə bağlı yenidən dindiriblər. Müstəntiq Fəxri Babazadə, Daxili İşlər Nazirliyinin əməliyyat aparatının rəhbəri Nadir Məmmədov və Daxili İşlər Nazirliyinin əməkdaşı Seymur Səfərov mənimlə hadisə yerinə gedərək hadisə yerinə baxış keçiriblər, deyə bildirən jurnalist daha sonra Bakı Şəhər Baş Polis İdarəsinə getdiyini və 2 aprel mitingi ilə bağlı sorğu-sual edildiyini də bildirib. Xatırladaq ki, Azadlıq qəzetinin əməkdaşı Ramin Deko aprelin 3-də naməlum şəxslər tərəfindən oğurlanmış, bir gün sonra isə naməlum şəxslərin fiziki hücumuna məruz qalmışdı. Qeyd edək ki, bu hadisədən bir neçə gün əvvəl Azadlıq qəzetinin siyasi şərhçisi Seymur Həziyev də naməlum şəxslər tərəfindən oğurlanaraq işgəncələrə məruz qoyulmuşdu. Aprelin 12-sində media mərkəzində Translation Online Beynəlxalq Humanitar Təşkilatının Azərbaycan bölməsi, Azərbaycan televiziyalarının inkişafı problemləri, informasiya çatışmazlığı yoxsa yalan məlumatlar mövzusunda dəyərli masa keçirib. Təşkilatın layihə rəhbəri Emin Hüseynzadə bildirib ki, artıq 4 ildir ki, internet sahəsində layihələr icra edirik. Bundan sonra Hüseynzadə Azərbaycanda internet istifadəçilərinin sayının artması, bundan irəli gələrək rəqəmsal və ya internet televiziyalarının yaradılması zərurətindən danışıb. Media üzrə ekspert Zeynal Məmmədli Azərbaycanda 3 milyon insanın internet bağlantısı olduğunu desə də, daimi istifadəçilərinin bundan dəfələrlə az olduğunu nəzərə çatdırıb. İnsanların internet televiziyalarından istifadə səbəbinə gəlincə Zeynal Məmmədliyə görə bu ənənəvi telekanalların verilişlərinin maraqsızlığı tamaşaçıya bilgi verə bilməməsi ilə bağlıdır. Kanal 13 internet televiziyasının rəhbəri Anar Orucov isə internet televiziyasının baxımlı olmasının həqiqətləri tamaşaçıya çatdıra bilməsi ilə bağlı olduğunu deyib. Rəsmi qurumların bu tip yayımlara baskı etməməsi səbəbinə gəlincə, Oruzova görə bu hələ ki, bu televiziyaların hakimiyyət üçün təhlükəli nöqtəyə çatmaması ilə bağlıdır. Tədbirdə olan çıxışlarda internet televiziyalarının inkişafının zamanın tələbi olduğu vurgulanıb və buna qarşı dayanmağın və ya baskıya məruz qoymağın mümkünsüzlüyü xatırladılıb. Tədbirin sonunda növbəti dəyərmi masanın sosial şəbəkələrin fəaliyyətinə həsr ediləcəyi anonsu verilib.